Salam dəyərli Beson izləyiciləri. Ənənəvi olaraq mən təqdimata atalar sözü ilə başlamaq istəyirəm. Deyir, bildiyindən danış, bilmədiyin səni güdaza verər. Biz bugün sizə bildiyimizdən danışacağıq. Deməli, ərazinin ən VIP binalarından hesab olunan Nargilə Rezidensidə gözəl bir mənzil təqdim edirik sizə. 1-dən 2-yə düzəlmə bir mənzildir, 62 kvadrat metr. Mənzilin zal hissəsindən başlayaraq biz təqdimata başlamaq istəyirik. Deməli, bu mənzilin zal hissəsidir, qonaq otağıdır. Qonaq otağının ölçüləri kifayət qədər bir ölçüsü var. Yəni, burada qonaq otağına lazım olan bütün mebel yerləşdirmə, rahatlıqla yerləşdirmək olar. Qonaq otağından 116 saylı məktəbə gözəl bir mənzərə və şəhərə gözəl bir, hətta dəniz belə görsənir. Daha sonra buradan biz mətbəx hissəsinə keçib əsas düzəlmə hissəsi mənzilin bu hissəsidir. Deməli, bura mətbəx hissəsidir. Mətbəx mebeli quraşdırılıb. Mətbəx mebeli quraşdırılıb. Deməli, onu qeyd edək ki, mənzildə mətbəx hissəsində və xol hissəsində kermogranit mərmərlə döşənib. Yəni, burada istipolla, yəni bu hissənin hər biri istipolla təchiz olunub. Mənzilin sanuzel hamam otağına keçək. Kiçik bir hamam otağı olan bir mənzildə bütün aksesuarlar hamısı yerləşdirilib. Diqqətlə baxaq. Daha sonra mənzilin bir yataq otağı var. Yataq otağı ölçüləri, yataq otağı mebeli, yataq otağına lazım olan hər bir şey üçün yəni kifayət qədər geniş bir ölçüsü var və hətta yataq otağından balkona çıxışı var. Balkona bir keçid alaq. Balkonun ölçüsü də normaldır. Buradan siz görüntünü tam olaraq görə bilərsiniz. İstilik sistemi kombidir, qaz, su, işıq daimidir. Mənzil 8-ci mərtəbədə yerləşir. Yerləşməsi də binanın 16 mərtəbəli binada onun 8-ci mərtəbəsidir. Orta mərtəbədə yerləşir. Təmiri barəsində deməyə söz yoxdur əslində. Çünki təmiri ideal səviyyədə olunub. Yəni, mənzili sadəcə gəlib görmək lazımdır. Çünki bunun düzəlməsi olsun, mənzilin təmiri olsun, hər biri pərdələrinə qədər asılıb, çılçıraqlar hamısı asılıb. Yəni, onu qeyd eləyək ki, asma tavan belə mənzildə var. Onu qeyd eləyək ki, mənzili gəlib yerində görmək ən məsləhətlisi olardı. Qiymət barəsində təbii ki, danışıq yeri olacaq. Bunun üçün əlaqə telefonları qeyd eləyəcəyik. Zəhmət olmasa əlaqə saxlayın, daha ətraflı məlumat verək sizə və mənzilə gəlib yerində baxasınız. Çox sağ olun bizi izlədiyiniz üçün.